Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Anasının 40 mərasimi çıxmayan müğənni Zemfira İbrahimova toy məclisinə dəvət alıb. Qaynar info xəbər verir ki, sosial şəbəkələrdə sənətçinin toy məclislərinin birində iştirakını əks etdirən görüntülər yayılıb. Həmin məclisin Rusiyada baş tutduğu bildirilir. Görüntülərdə onun gülə-gülə oynaya-oynaya məclisi əyləndirdiyi əks olunub. Müğənninin bu görüntüləri izləyicilər tərəfindən tənqid olunub. Qeyd edək ki, Zemfira İbrahimovanın anası Ceyran xanım noyabrın 3-də dünyasını dəyişib.